82 nömrəli uşaq bağçasının müdiri Təranə Ələkbərova qiyməti 801 milyon manat arasında dəyişən obyekti necə tikib? Azərbaycanda vəzifədə çalışan məmurların böyük əksəriyyətinin çoxsaylı mənzillərə, obyektlərə, bahalı avtomobillərə sahib olması heç kimə sirr deyil. Sanki bu cür məmurlar təyin edildikləri vəzifələrə, xalqa, dövlətə xidmət üçün yox, öz şəxsi mənafelərinə xidmət üçün təyin ediliblər. Acınacaqlı hal isə budur ki, vəzifəsindən sui-istifadə edərək öz şəxsi əmlaklarını artıran məmurların sayı günü-gündən çoxalmaqda davam edir. Artıq vəziyyət o hal alıb ki, məmurlar qanunları tapdalayaraq əldə etdikləri obyektləri, biznesləri özlərinin və yaxud ailə üzvlərinin adlarına sənədləşdirməkdən çəkinmirlər. Məlumata görə, belə şəxslərdən biri də Yasamal rayonunda yerləşən 82 nömrəli uşaq bağçasının müdiri Təranə Ələkbərovadır. Xanım Ələkbərova Bakı şəhəri Nizami rayonu Qaraqarayev prospektində 2 mərtəbəli 500 kvadrat metrlik obyekt tikdirib. Aylıq əmək haqqısı 500-700 manat arasında dəyişən Təranə Ələkbərovanın adına məxsus obyektin hazırki bazar qiymətinin 801 milyon manat arasında olduğu deyilir. Aparılan araşdırmada məlum olub ki, Təranə Ələkbərovanın həyat yoldaşı Bakı Lift Təmir İstehsalat Birliyinin baş direktoru Xalid Ələkbərovdur.